Zəlnabat rayon sakini İnciz Təhmazov Məhəmmədədi küçəsində yaşayan bildirmək istəyirəm ki, cənab prezident mən 67000 teleqrama məktublar, arzələr qoymuşam. Bu günə kimi şahidimə baxılmadığı üçün durumum çox ağır olduğu üçün deyim olar ki, e, hara müraciət etmişik, şahidimizə baxılmır. Mənim bu gün e, Komunxoz deyilən idarədə 141 manat maaşa işləyirdim. Onu da çox gördülər, ondan da çıxartdılar. Nə pensiyamı verirlər, nə mənim sosial yardımım bərpa olunur. Nəçə illərdir ki, o Azərbaycanın da o ölkədə, Azərbaycanın ölkəsində o qoyduğum vəzifəyə məmurlar olmasın ki, onlara mən müraciət elənməyim vətəndaşlığımızı bildirən zaman deyilər ki, Azərbaycanda itiyəsim tanımır. Heç kim, heç kimin arzəsini oxumaq istəmir. Hara gedirsən? Təqqir, rüşvət, ondan sonra hətta qorxu, nə bilim, icra kiminə getdim. Bir prezident aparatına, sizcəna prezidentə telegrama vurdum ki, məni qəbul edəsüz və prezident aparatından e, icra kimi nə çağırdılar ki məni bir telqrama vurmusunuz cənab prezidentəki qəbul elə. Məsələ nədir? Məsələni mən də bildirdim problemlərimi. Məni işdən çıxarddılar. Dövlətdən heç bir gəlirim gəlmir. Deməyolar ki, bütün gəlirlərdən məhrum olmuşuq. Gəlir yerimiz yoxdur. Bataqlıq yolumuz çox bataqlıq günündədir. Evim Ağraclı bir e, qəzalı, təhlükəli suyun nəmin içində yaşayıram. Az təminatlı sosial yardımım mənə düşür amma başa rüşvətə görə ala bilmirik. Demə ola ki, çağırdılar, Envar Həsenov qəbul elədi və Mansur qəbul elədi ki, bildirdi ki, nə edəsən, amma da dedim ki, icra köməkçisiz, bəs durumum vəziyyətim pisdir, nə işığım, nə qazım yoxdur, qaranlığa və soyuq ocağa oturmuşam. Yolumuz yox, gəlir yerim yox. Acımızdan, soyuqdan ölürük, ağracından ölürəm. Köməklik edin və onlar da bildirdi ki, bizim əlimizdə bir səlahiyyətimiz yoxdur. Sən prezidentə müraciət elə ki, prezidentin bizə pul arsın dövlət büdcəsindən, biz də vətəndaşlara xidmət edək, vətəndaşlara kömək görsədək. Get prezidentindən kömək istə. Biz bizim əlimizdə bir səlahiyyət və bir kömək yoxdur. Və Ennarəxanova dedim ki, bəs köməyin səlahiyyəti yoxdursa, prezidentin var. Prezident ondan da məlumat verir ki, kömək getsin. Qad dedi ki, o getdinən ailə shoğu götürdü. Olana bilmirsənsə, İran dövlətindən kömək istə. Mən belə başa düşürəm ki, cənab prezident, bizim ölkənin deməyə olar ki, qəhrəman dövlət başçısı ola-ola, İran dövlətindən biz niyə sığınacaq istəməliyik ki? Bəs siz İran dövlət başçısı ilə beblə aciz dövlət başçısı biz İran dövlətindən kömək istəyək. Bu günləri deməyə olar ki, Bəs bizim gəlirimiz yoxdur. Bizim hüquqlarımız pozulub. Bizim haqqlarımız yeyilir. Bizim ondan sonrasına qürurumuz, şəxsiyyətimiz alçalır. Al Azərbaycan Respublikasında azadlığımız əlimizdən alınıb. Biz azad nəfəs ala bilmirik, biz normal yaşaya bilmirik. Bu gün deməyolar ki, 44 günün müharibəsində mən sual vermək istəyirəm, cənab prezident, sizə 44 günün müharibəsində sizi qəhrəman edən məmurlar oldu, yoxsa məmurların balaları oldu? Yox, sizi bu gün qəhrəman edən, ölkədə tanıtdıran e, kasıb yoxsulların qeyrətli balaları oldu. Bizim kimi oğullar idi. Getdik bilə-bilə güllənin qabağına, özümüzü, canımızı, qanımızı qoyduq. Dövlət e, torpaqda vuruşduq, torpaqları azad elədik. Bizim sayəmizdə qəhrəman olduq. Amma bu gün təəssüflər olsun ki, hara gedirik? Deyirlər, cərə vuruşmusuz, cəhnnəmə vuruşmusuz. Bu gün şəhid ailələri təqdir olunur, qazilər təqdir olunur, ondan sonrasına əlillərə baxılmır. Bu gün e, düzdür, cə, e, icra başçısının tutubsuzdur, cənab prezident. Tək icra başçısının tutmamalı idi düz. Deməyolar ki, Cəlləbadın şəhər şəhərətindən tutmuş bütün məmurların cəzalandırıb içəri qoysaydı düz, o birliklər də bulara baxıb dərs olardı, ibrət olardı. Bu gün mən Cəlləbadın mərkəz xəstəxanası e, Elnur başhəkim müavin mümmədov Mə Valilə Vər komissiyanın sədri Yusuf mənə bildirir ki, ged hara deyirsən şahadət bildir. Məndən 5000 pul tələb edir. Qanunu təsdiqli kağızlarım var. Qanunu neçə ildir əziyyət çəkirəm, ağrı xəstəliklərdən. Mən 5000 pul tələb edir. Mən ona bildirdim, pulum imkanım yoxdur. Bu qanunu təsdiqli kağızə niyə 5000 verməliyəm? Onlar məni Məmmədov, Valeh məni ölümlə hədələdi, itələdi, hətta, hətta məni itələdi, yıxıtdı ki, pulun yoxdur. Bizim dəyərləli vaxtımızı alma. Get aradayırsan, şahidünü bildir. 5000 verməyəncəd vermirəm. Və məni e, Cəlləbadın e, Milli Tərlifçəsinin QPN İdarə rəisi Mehman müəllim sağ olsun ki, Mehman müəllim çox dəstək olub, qazilərə, şahid ailələrinə. Deməyolar ki, yaxşı yüksək xidmətlərini göstədir. Onun yanında qəbulunda oldu. Mehman müəllim tapşırığını verdi. Zəng elə Dilnur müəllimə ki, bu adam xəstədir. Neçə ildir əlləşir, vuruşur. Bu adam xəstəlikdən əziyyət çəkir. Bunu nəyə görə pul alınmalıdır? Bunun dərhal pensiyaya əlləlliyi keçməlidir. Amma təəssüf olsun, deməyələr ki, Mehman müəllimə də ə, baxmayaraq, onu da sağ salmayaraq bildirdi ki, Mehman müəllimin canı yanırsa, gətsin 5000 manat pul qoysun. Biz sənin əlləlliyini edək. Get, dövlət başçısı İlham Əliyev bütün xarici dövlətlərə yardım edir, bir vətəndaşına yardım edə bilmir. Versin yardım, biz də sənə kömək edək. Cənab prezident, mənim bu gün nə əlilliyim təyin olunur, nə sosial yardımı təyin olunur, nə məni işlə təmin olunur. Hara müraciət etmişəm, şahidimə baxılmır. Keç böyük 5 gün mundan qabaq sizə Telegram-a vurdum, cavabsız qalmışam. Və cənab baş nazir Əli Əsədov Nə oturub orada? Əgər onun bir fəaliyyəti yoxdursa, bir sözü ötmürsə, mənə qo Telegrama vurdum ki, xanımla danışdım Baş Nazirliyi ilə. Deyim Telegrama vur sənin Əli Əsədova verim məktubu, Telegramu və sənin problemi həll eləsin. Allahdı məni borc xaric et elədim qonum qonşudan ki, 30 manat Telegramalara pul vurdum. Pul pul verdim. Telegramları vurdum, amma baxılmadı, yenə də baxılmadı. Zəng elədim, prezident aparatı ilə danışdım, şöbəsi ilə. Dedi ki, təqdirəcan problemi həll olunacaq, amma təəssüf olsun ki, cənab prezident, eblə özbaşınalıqdır ki, o boyda prezident aparatı saxtalıqla məşğul olan, baş nazirlik saxtalıqla məşğul olan, onlardan nə ibrət alacaq, yerdə qalan nazirlər, məmurlar. Bu gün mən özüm cənab prezident 1994-cü ildə hərbi də Uy layiqli vuruşaraq 1999-cu ildə sağlamlığımı qoyub qoyub qaydaraq liderimiz Heydər Əliyevin fəxri mükafatları ilə təltib olunmuşam. Hal-hazırda 44 günün muharibəsində mənim oğlum Zeynalov Coşğun Çingiz oğlu Füzuli rayonunun döyüş bölgələrində layiqli dü, layiqli vuruşaraq Füzuli, Kəlbəcər, Kocavənd, Şuşada ağır yaralanara 25 gün komada qalaraq Və hal-hazırda indi bu, bu saat Xocavənd Xocamatdadır. Siz ona artıq yaxşı vuruşduğu üçün medallarla təltif etmişsiniz, Azərbaycanın fəxri qəhrəman adına layiq görmüsünüz. Amma buna baxmayaraq təəssüf olsun ki, bu gün qəhrəmandan nəinki qəhrəmanlara, nə şəhidinə, qəhrəmanlara bu gün dəyər-qiymət verilmir. Təqdirdən başqa heç bir sevgi qiymət görmürük biz. Mən burdan üst tuturam sizə cənab prezident Deməyənlər ki, mən Azərbaycan vətəndaşıyam, Azərbaycanlıyam. Məni bu gün Azərbaycan vətəndaşı olaraq nəyə görə mənim şikayətlərimə baxılmır? Nəyə görə biz bu gün bizim deməyənlər ki, gəlirlərdən məhrum olmalıyıq. Hara müraciət etmişük ki, deməyənlər ki, şikayətimizə baxılmır. Mən sizdən xahiş edirəm Hanım Mehriban Əliyevdən xahiş edirəm, məni bir Azərbaycan vətəndaşı kimi, Azərbaycanın qəhrəmanı kimi, qəhrəman əsgər atası kimi məni qəbul edəsiniz təcili və mənim problemlərimlə bağlı problemlərim həll olunsun. Mən ölkədə problemlərimin həll olunmasını xahiş edirəm və tələb edirəm.